Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala Muhammedin ve alihi tahirin. Ve la'nu daim ala a'daihim ecma'in. Mübarək Ramazan ayının əvvəl günlərini yaşayırıq. Allah Azze ve Celle bu ayı bizə mübarək qərar versin. Necə ki, Şəbaniyə xutbəsində Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, ey insanlar, Allahın ayı öz bərəkəti, rəhməti və məğfirəti ilə sizə tərəf üz tutub. Və Allahdan ümid edirik, arzu və dua edirik ki, bu ayı bizə rəhmət ayı qərar versin, bizi bağışlasın, məğfirət ayı qərar versin və ruzi bərəkət ayı qərar versin. Həm maddi cəhətdən, həm mənəvi cəhətdən hər tərəfli mübarək qərar versin. Bir şəri hökm qeyd etmək istəyirəm ki, inşallah Teala ondan sonra söhbəti fikhi məsələdən çıxarıb, belə deyək, mənəvi, əxlaqi, irfani, hər necə təbir istəyirsiniz, qoya bilərsiniz, davam etdirmək istəyirəm. Bu şəriət hökmü hər il demək olar qarşımıza çıxır. Hər il, daha doğrusu bu sual bizə demək olar ünvanlanır. Məsələn, sual verirlər ki, biz mübarək Ramazan ayının günorta vaxtlarında oruc halda qonaq gəlir və bu qonaq oruc tutmayıb. Bu qonağın qabağına çay, çörək qoymaq olar, yoxsa olmaz. Burada soruşmaq lazımdır ki, bu qonaq niyə görə oruç tutmayıb? Ola bilər, məsələn, üzürlü səbəbdir, xəstədir, həkim baxıb buna icazə verməyib ki, məsələn, oruç tutsa müəyyən xəstəlik meydana çıxa bilər, xəstəlik şiddətlənə bilər və s. Və yaxud da müsafirdir, məsələn, oruç tutmayıb. Bu halda bu şəxsə çay vermək, çörək verməyin heç bir eybi yoxdur. Amma əgər yox, isyan, məsiyyət səbəbilə itaətsizlik ucbatından oruç tutmayıbsa, yəni heç bir üzrü yoxdur şəri cəhətdən, müsafir də deyil, sadəcə yəni başqa şəhərdən, məntəqədən gəlməyib bura ki, onun da şəriətdə öz hökmləri var, müsafir sayılmır. Qonşundur, məsələn, qapı qonşundur hətta, müsafir də deyil, xəstə də deyil, heç bir üzrü yoxdur, amma oruç tutmayıb, Allahın əmrindən boyun qaçırıb oruç tutmayıb. Bu şəxsin qarşısına çay çörək qoyub ona yemək vermək şəri cəhətdən düzgün deyil. Niyə görə? Çünki onun isyanına, məsiyyətinə bir növ yardım etmiş hesab olunuruq. Və burada artıq ikinci bir sual meydana çıxır. Artıq fikhi məsələdən çıxırıq, intiqal oluruq hara, gedirik, başqa bir mənəvi bir nöqtə burada çıxır, başqa bir mövzu meydana çıxır. O da budur ki, deyirlər, bəs yaxşı, belə olan halda bu ona ehtiramsızlıq olmazmı? Bu onun qəlbinə deyməzmi? Qəlb sındırmaq da şəriətdə axı qadağan olunmuş amillərdəndir. Hətta biz Bihar Lambarda 73-cü cilddə 157-ci səhifədə İslam Peyğəmbərindən sallallahu aleyhi ve sellem soruşulur ki, Eynəllah, Allah hardadır? İslam Peyğəmbəri bu mövzuya diqqət çəkir. Buyurur ki, İndəl munkəsirə qulubuhum, İndəl munkəsirəti qulubuhum. Deyir, qəlbləri sınmış şəxslərlə həmdəmdir. Qəlbləri sınmış şəxslərin qəlblərindədir, bu cür məna etmək olar. Yəni, qəlb sındırmayın. Buna diqqət çəkir İslam Peyğəmbəri sallallahu aleyhi ve sellem. Bu xüsusi bir mövzudur şəriətdə, İslamda. Biz mübarək mətnlərə nəzər salıb görə bilərik ki, qəlb sındırmaq qadağan edilib. Olmaz insanların qəlbini sındırmaq. Yaxşı, burada axı bunun da qəlbi sına bilər. Qonaq gəlib, adətdən də qabağına çay qoyurlar, yemək qoyurlar imkan daxilində. Ya bu şəriətin bizə buyurduğudur və yaxud da əvvəllər də olub, şəriət də gəlib buna təkid edib, bu işi təsdiqləyib. Nəhayətdə bu belədir. Adətənində də olsa, dini cəhətdən də olsa, bu mütləq insanlarda bu şey var. İnsan qonağın qabağına nəsə bir ikram edir. Çaydan, çörəkdən onun qabağına qoyur. Amma mübarək Ramazan ayında bunu təklif etməsən, nə olur? Onun qəlbinə deymiş olursan. Bunun da cavabı çox sadədir. Bəli, qəlb qırmaq pis bir şeydir, amma öz-özlüyündə pis bir şeydir. Amma məsələ iki qəlbin sınması ilə məhsur və munhəsir olsa, yəni ya bəndənin qəlbini sındırmalısan, ya da Allahın qəlbini, nəuzubillah, Allahın qəlbi burada məcazi mənadadır. Yəni Allahın əmrini sındırmaq. Bu ikisinin ortasında qalsın, üçüncü yolda olmasa, insan nə etməlidir? Allahın əmrinə tabi olmalıdır. Allahın qəlbini məcazi mənada gərək sındırmayasan. Nəinki bəndən. Əlbəttə, qonaq da başa düşən qonaqdır. Yəni, müsəlman da ən azından ona izah etsin. Hətta bir Məsihi olsa, hətta bir ateist olsa ona izah eləsin ki, mən şəri cəhətdən
Allah dərgahında dinim icazə vermir ki, sənin günahına dəstək olum. O bunu başa düşə bilər. Mən dəfələrlə görmüşəm, hətta oruç tutmayan şəxs siqaret çəkəndə oruçsanın yanında siqareti gizlədir. Həm ona ehtiram olaraq, həm də qorxur tüstüdən gedər onun boğazına. Məsələn, orucu bağlılar belə şeylər fikirləşir. Bu insanlar hidayətə qabil insanlardır əslində. Bu qanacaq onda varsa, öz aramızda lordəsi, bu panyatka, bu qanacaq onda varsa, deməli onda hidayətə qabiliyyət var. O qığılcım var onda. Biraz füləsən onu, biraz inkişaf elətdirsən, biraz təbliğ edirsən onu düz yola gətirmək olar. Və bəs bu insan nədir? Bu insan mütləq başa düşə bilər. Ona münasib bir dildə başa salmaq lazımdır ki, bu ayda oruç tutmaq vacibdir. Həm də bu sənin üçün bir bəhanədir. Bir icbari tövfiq Allah sənə nəsib eləyib, bu şəxsi yollayıb sənin növbə ki, sən buna danışasan nədən? Orucun vacib olmasından, gözəlliklərindən, faydalarından və s. Yəni çəkinmə, bir yerdə başlamaq lazımdır, insanlara da demək lazımdır. Hətta qəlbi qırılsa belə, qəlbini qırmamaq şərti ilə, amma indi olur da söz insanın qəlbinə deyilsə də, onu artıq izah eləmək lazım, tənbih etmək lazım, oyatmaq lazımdır ki, artıq bir yerdən başlasın, o da mübarək Ramazan ayında oruç tutsun. Pəs xülasə nədir? Allahın qəlbi, yəni əmri sınmaq əvəzinə belə yerdə elə bəndənin qəlbi sınsın, əgər sınacaqsa o da. Necə ki, elə ata-anaya da nisbətdə bu cürdür. Ata-ananın hörməti haqqında danışsaq, çox uzun çəkər Quran ayələri, hədislər gətirib danışsaq. Allah Azza və Cəllə hətta kafir, dinsiz ata-ana olsa belə müsəlman övlada deyir ki, ata-ananın qulluğunda dur, xidmət elə, sözünə bax, əmrindən çıxma. Nə vaxta qədər, o vaxta qədər ki, onun əmri ilə Allahın əmri toqquşur, belə olan halda sən Allahın əmrinə üst tut. Allaha qulaq as, ata-anaya qulaq asma, ehtiramını qorumaq şərti ilə. Niyə görə? Əslində bu da bu cürdür. Ona görə ki, əslində ata-anaya məhəbbəti də Allah tapşırıb. Əslində ata-anaya məhəbbəti, hörmət etmək, ehtiram etmək də Allah tapşırıb. Qonağı hörmət etmək də Allah tapşırıb. Qəlb qırmamağı da Allah tapşırıb. Allahın əmrinə tabe olmağı da Allah tapşırıb. Necə ki, sən orada fi səbilillah, fillah, Allah üçün iş görürsən, uhibbuka fillah, səni Allah üçün, Allah rızası üçün sevirəm. Allah əmr edib deyə bu işləri görürəm. Eləcə də Allah əmr edib ki, mənim əmrim ortaya çıxsa və valideynin, qonağın məsələsi ortaya çıxsa, bu ikisi arada ziddiyyət təşkil eləsə, ikisindən birini seçmək məcburiyyətində qalsın, mənim əmrimi götür və digər əmrlərə itaət etmə. Pəs xülasə nədir? Soruşursan ki, sən niyə oruç tutmamısan, üzürsüz səbəbədirsə əgər, ona çay çörək vermək olmaz. Münasib dillə başa salırsan və izah edirsən, ona Ramazandan danışırsan, mübarək aydan danışırsan və orucluqdan danışırsan, bəlkə hidayət oldu və qəlb sındırmağa qalanda da əgər qəlbi sınmış olsa belə narahat olmayın. Allahın əmri sınmasın, Allahın əmrinə itaat edirsən və Allahın vacib buyurduğu işi görmürsən. Daha doğrusu Allahın haram buyurduğu işi görmürsən. Yəni sən ona həmin anda yemək içmək versin, onun məsiyyətində, günahında şərik olmuş olursan. Velhamdülillahi Rabbil alemin və sallallahu ala Muhammedin və alihi tahirin.